dəyərlis deyəcəyəmiz. Bax gördüyünüz hörmətli izləyicilərimiz, bax bu magistral yolun yaxınlığında 3 mərtəbəli gözəl bir evi təqdim edəcəyiksə. Yolu tam aydın göstərmək üçün piyada şəklində, yəni evə tərəf irəliləyirik. Yəni həqiqətən zövqə uyğun. Bax gördüyünüz bu göy fasadlı gözəl bir həyət evidir qiyməti endirilib təcrid satılır. Baxın, bax bu evdir. Hörmətli izləyicilərimiz, bu ev yerləşir Masazırda, əsas prospekt yolunun tam yaxınlığında. Qeyd etmək istəyirəm ki, qiyməti 17.000 manat endirilib. Yəni təcrid satılır birbaşa sahibi tərəfindən. Qiymət hörmətli izləyicilərimiz 100 16500 manata təklif olunur. Bax gördüyünüz bu gözəl həyət evidir. Baxın bu formada jalous qapısı var. Həyəti bu formada, yəni dekorativ işlənilib. Yəni qiymətinə görə əla bir evdir. Çöl görünüşcən hörmətli zəyicəmiz, bu ev 2 mərtəbə görünür, amma evin içində alt hissəsində hündür bir mərtəbə var və orada da e, digər mərtəbələr kimi şahətli quruluq bərpa olunub. Deməli, hörmətli izləyicilərimiz, bu ev düz bir lərzimdə tikilib. Bir lərzimdə tikilmiş evdir. Yəni istənilən müştəri gəlib yaxınlıqda olan qonşulardan da maraqlana bilər. Yəni həqiqətən çox möhkəm tikilmiş bir evdir. Bax, buradan yanına, arxasına keçmək mümkündür. Monolit betondur. Yəni bütün mərtəbələri monolit betondur. Qapı uzaqdan idarə olunma jali sisteminə təchiz olunub. Daxil oluruq evin içinə. Hörmətli izləyicilərimiz, Yəni gözəl ev axtaranlar üçün, gözəl ev axtaranlar üçün əla bir seçimdir. Daxil oluruq evin içinə. Bax gördüyünüz kimi birinci mərtəbədəyik. Evdə yəni bax bu hal-hazırda elektrik lampaları yanmır. Bax indi yandırdıq. Evə yetərincə günəş şığı düşür və ilk növbədə baxın burada birinci mərtəbədə evin belə böyük sanitari lavuabı var, hansı ki, gözəl şəkildə təmir tamamlanma istəyir, başa çatdırılıb. Yəni Çox möhkəm tikilmiş bir evdir. Düz bir lərzində tikilib bu ev. Bir lərzində tikilib. Yəni bütün işlərin standartlara uyğun şəkildə görünüb, hazıra gətirilib. Bax bu formada dəhlizi var birinci mərtəbədə daxil oluruq qonaq otağına. Bax bu formada gözəl bir qonaq otağı var havanda bax belə bir fiqurlar yığılıb, gizli şeylər yerə qoyulub. Yəni oboy qalıb, divar kağızı belə isək mən sizə göstərim, bax burada belə bir twistenti var. Və bu formada da qonaq otağıdır. Divar kağızları vurulandan sonra çox gözəl bir görünüş alacaq həqiqətən. Qiymətini də vurğulayıram 116500 manatdır. Yəni heç bir əmlak kanalında olmayan qiymətlə Yəni, sizə bu gözəl ev birbaşa sahibindən təklif edirik. Bax, burada da birinci mərtəbədə belə bir mətbəxi var, gördüyünüz kimi, bu formada geniş, gözəl bir mətbəxi var. Qeyd etmək istəyirəm ki, mərtəbələr arası monolit betondur, bütün standartlara uyğun şəkildə tikilmiş bir evdir. Ümumi olaraq qoşa kubikdir. Baxın, burdan belə bir boş sahəsi var. Yəni bu divarı görüb belə bilmirəm ki, divara dayanıb. Yəni. Yox, yəni burada yetərincə boş sahə var. Evin yanında yetərincə boş sahəsi var. Evin təməlinin, yəni video çəkilişi də var. Yəni alıcılara onu da göstərə bilərik. Və düşmək istəyirik birinci mərtəbə, həmçinin ki, evin çöl hissəsindən görünməyən mərtəbəsinə. Burada da baxın belə bir şərait yaradılıb ki, əlavə otaq kimi və ya hutda digər şəraitlər üçün istifadə etməyə. Burada belə bir otaqları var. Baxın, pilləkandan düşdük, təhlükəsiz oluruq birinci mərtəbəyə. Birinci mərtəbədə olan qonaq otağına. Bu mərtəbə ümumi, yəni ümumi tip oldu. Ümumi tip ilə təchiz olunub. Baxın burada belə bir geniş qonaq otağı var. Yəni burada da yetərincə günəş işığı düşür. Yəni burada növbətçi otaq, yataq otağıdır. Masazır qəsəbəsində düz magistral yolun üstündədir. Magistral yolun üstündə <laughs> qiyməti də sərfəli, əsas prospekt yoluna çox yaxın. Yəni videonun əvvəlində sizə göstərdik. Baxın burada da sanitariya qovşağı var. Gördüyünüz kimi bütün təmirləri tam keyfiyyətlə aparılıb. Yəni bu evi rahatlıqla alıb yaşaya bilərsiniz, çünki bütün işlər şəxsi yaşanma məqsədi ilə inşa olunub. Yəni bu ev əslində şəxsi istifadə üçün tikilmişdir, düzdür? Hal-hazırda e, biraz maliyyət problemi olduğundan satışa çıxarılıb və qalxırıq ikinci mərtəbəyə. İkinci mərtəbədə də, daha doğrusu, aşağı mərtəbələrdən ərza alsaq, üçüncü mərtəbəyə. Burda da 3 yataq otağıdır. Dəhlizdəy, bu formada dəhlizdir. Belə bir sanitari qovşağı var burda da. Bu formada görürsünüz kimi. Yaxşı, <coughs> burda dəhlizin baş tərəfində belə bir balkonu var. Gördüyünüz kimi həmdə üzləyəcəyimiz. Düz magistral yolun üstündə Masazır qəsəbəsində Brawl Marketin yaxınlığında, yəni əla bir ərazidədir. Bax, bu buru yəni, evin ikinci mərtəbəsində olan birinci otağına. Baxın, bu formada gözəl bir yataq otağıdır. Yəni görünürsüz çox səliqəli şəkildə işlər aparılıb, kombi xəttləri çəkilib. Ərazidə bütün kommunallar var. Qaz, su, işıq daimidir. Yəni heç bir fasilə yoxdur. Burda ikinci mərtəbədə olan növbətçi otaqdır. Bu formada. Bax gördüyünüz. Bu formadır. Yəni bu evi hörmətlə sizəcəyimiz iki qardaş, yəni alıb yaşaya bilər. Çünki ev iki ailə üçün tikilib. Gördüyünüz kimi birinci mərtəbədə də sanitar qovuşaq ikinci mərtəbədə, sanitarlıq qovuşaq üçüncü mərtəbədə, sanitarlıq qovuşaq var. <coughs> Yeni müstəqil şəkildə tikilmiş bir həyət evidir. İzlədiyiniz üçün təşəkkürlər. Düzdür, videonun müddəti biraz uzun oldu. İzlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı, ən əsası da videomuzu bəyənməyi unutmayın. Kanalımıza abunə olun ki, satışa çıxan, sahibindən birbaşa satışa çıxan evlərlə ən ilk olaraq siz tanış olasınız. Diqqətinizə görə təşəkkürlər.